sponsorlar Dünya Göz ve Dolce Nutrition takdim edir. Vaxtınız xeyirli olsun, dəyərli izləyicilərimiz, xoş gördük sizi. Həkim iş olaraq yenə də sizin üçün maraqlı növlər hazırlamışıq. Çox güvəndiyimiz həkimlər var, onların faydalı məsləhətləri ilə qarşınızda olacaq. Diqqətiniz bizdə olsun. İlk əvvəl isə həmişə olduğu kimi sponsorumuz olan Dünya Göz Bakı Xəstəxanasına təşəkkür bildirmək istəyirəm. Türkiyənin qüruru, dünyanın ən böyük göz xəstəxanalar şəbəkəsinin Bakı filialı Türk professor, dosent və uzman həkimləri ilə bayram və istirahət günləri də daxil olmaqla 7 gün 24 saat fəaliyyət göstərir. Hazırda Dünya Göz Bakı Xəstəxanasının 2 yaşına özəl əməliyyatlara xüsusi endirimlər var. Katarakta və çəpgözlük əməliyyatları 1090 manat, eqzimer lazer əməliyyatı PRK üsulu 1 göz üçün 545 manat, aylastik üsulu üçün 900 manat təşkil edir. Qeyd edeyim ki, katarakta əməliyyatlarında 400 illik garantisi olan Amerikan IQ ağıllı linzaları istifadə olunur və hər bir xəstəyə ona istifadə edilən linzanın sertifikatı təqdim olunur. Eqzimer lazer əməliyyatına uyğun olmayan eynəkdən qurtulmaq istəyənlərə isə şəxsi özəl trifokal linzalarla ömürlü yaxın, orta və uzaq eynəklərdən qurtula bilərsiniz. Qeyd edeyim ki, Türkiyədən gəlmiş uzman həkimlərin göz müayinəsi 40 manat, professorların göz müayinəsi isə 80 manatdır. Ətraflı məlumat üçün 012 404 44 69 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Təşəkkür edirəm bir daha Dünya Göz Bakı Xəstəxanasına. Və mən canlı yayımda ilk mövzumuzu qeyd edeyim. Dəyərli izləyicilərimiz, suallarınız olarsa həkim alt xətt işi Instagram səhifəmiz aktivdir, yazıb göndərə bilərsiniz. Endokrin xəstəliklər, onların törətdiyi fəsadlar, xüsusən də qeyri-endokrin olan xəstəliklər, şikayətlər, məsələn saç tökülməsi, depressiya, hamiləlikdən sonrakı depressiya, nevrozlar, bundan başqa qaraciyər pillənməsi, ürək damar xəstəlikləri, yəni bu kimi xəstəliklərin altında yatan əslində endokrin xəstəliklər haqqında həkimimiz məlumat verəcək. Diqqətiniz bizdə olsun. Mən qonağımızı təqdim edeyim. Turan klinikasında fəaliyyət göstərən endokrinoloq doktor Günel Şiriyeva. Günel xanım, xoş gördük sizə. Çox sağ olun, xoş gördük. Necəsiz? Sağ olun, yaxşı olun hər zaman. Təşəkkür edirəm gəldiyiniz üçün. Bir müddət burada yox idiniz, bilirəm ki, Türkiyədə idiniz. Mən onu da tamaşaçılarımıza təqdim eləmək istəyirəm ki, Azərbaycan və Türkiyə Endokrinoloji və Metabolizm Dərnəyinin fəxri üzvü olaraq həmçinin də fəaliyyət göstərirsiniz. Türkiyədə də işlə bağlı hər halda getmişsiniz. Bəli, təhsillə bağlı. Nə gözəl. Məhz bu sahə üzrə əlbəttə ki. Və istəyirdi, bizə çox suallar verirlər, qeyri-endokrinoloji xəstəliklər, hansı ki, mən dedim, bəzi şikayətlər altında məhz endokrinoloji xəstəliklər yatır. Amma bizdə amma istəyirəm, ilk olaraq belə məlumatı verərdiniz. Hələ də buna ehtiyac var. Çox zaman nədənsə endokrinoloq deyəndə şəkər və zob həkimi fikirləşirlər. Amma endokrinoloq böyük bir elmdir, bütün hormonal pozunluqlarla belə deyə məşğul olan bir elmdir, hormonlarla. İstəyirəm, bir vaxtda qısa məlumat verək və keçək. Tamam, başüstə. Mən də təkrar sizi gördüyümə, sizlə birlikdə verişdə olduğuma çox sevinirəm, məmnunam. Endokrinologiya əslində qalanda dünyada ən önəmli sahələrdən bilirdi insan orqanizmində. Razıyam sizdən, bizim ölkədə biraz az bilinir, amma son illərdə daha çox insanlar tanımağa, bilməyə başlayıblar. Həmiş, yəni endokrin, daxili, belə deyək də, sekresiya vəzlərinin hazırladığı hormonlar var, hansı ki bunlar bizim təpədən dırnağa açıqca desək, yəni idarə edən bütün maddələrdir, həyatımızı. Bütün həyatımızı idarə edən maddələrdir. Bu maddələrin elmi deyək biz endokrinologiyaya. Endokrinologiya yalnızca şəkərli diabet, şəkərsiz diabet, bizim qalxanvari vəzi xəstəlikləri, qalxan ətraf vəzi xəstəlikləri, cinsiyyət sistemi istər qadınlarda, istər kişilərdə, uşaqların inkişafı, yəni onkoloji endokrinologiya belə var, artıq dünyada elm kimi inkişaf etməyə başlayır. Bizim ölkədə
də az da olsa endokrinologlar bu sahəyə maraq göstərirlər. Çünki endokrin hormonların onkoloji xəstəliklərdə də rolu böyükdür. Özəlliklə insulin dirəncinin rolu böyükdür, insulyar aparatının. Bundan əlavə, yəni endokrinologiyanın olmadığı bir sahə olmadığı üçün ona görə mən istədim ki, bu verilişdə qeyri-endokrin xəstəliklərdə endokrinologiyanı necə araşdıra bilərik? Bunu daha çox tamaşaçılarımızın diqqətinə çatdıra bilim. Nə gözəl. İstəyirsiniz, elə əsas şikayət olan bəylərdə də, xanımlarda da o qədər suallar bizə yazırlar. Saç tökülməsi. Bəli, təbii ki. Saç tökülməsidir, dırnaqların zəif uzanmasıdır, qopmalardır. Yəni, bunlar daha çox, əlbəttə ki, qeyri-endokrin sahə kimi bilinir. Həkim olmayan hər kəs bunun vitamin mikroelement çatmamazlığı əlaqəsi olduğunu təbii ki, bilir. Və uzun aylar, hətta illərə yaxın müalicə alan pasientlər var ki, çox uzun zaman müalicə alırlar, amma effektlər istədiyi kimi olmur. Həm həkimlərin, həm də pasientlərin. Bunlar təkrar resitif verirlər, təkrarlayırlar. Bunların əksərində qalxanvari vəzinin, yəni bizim insanlarımızın zob orqanı olaraq tanıdığı, amma əslində qalanda orqanımızın adı qalxanvari vəzi və ya tiroid vəzidir. Bu vəzin funksiyasının zəifləməsi, özəlliklə hipotiroz dediyimiz vəziyyətdə, qalxanvari vəzinin hormonları bədəndə çatmadığı üçün orqanizmin obşu metabolizması, ümumi metabolizması zəifləyir. Və ümumi metabolizmanın zəifləməsi təbii ki, bağırsaqlardan da verdiyimiz mikroelementlərin, vitaminlərin çatmamazlığının artmasından gətirib çıxardır. Bu, özəlliklə, hipotirozun ən böyük səbəblərindən biri olan Hashimoto xəstəliyi, yəni autoimmün tiroidit olan pasientlərdə olur. Dəmir əksikliyi anemiyası ilə bərabər bu pasientlərdə daha çox çox da önəmsənməyən, amma çox vacib olan B12 defisiti və fol turşusu defisiti mən diqqət çatdırmaq istəyərdim. Ona görə düşünürəm ki, istənilən şikayətdə özəlliklə də saç dökülməsi təkrarlayır və müalicə yaxşı tabi olmursa, burada vitamin mikroelementlərlə bərabər mütləq qalxanvari vəzin bir funksional testinə baxılması, ən azından tiroid edici hormon, TSH deyilən bilinən hipofiz hormonuna baxılması çox önəmlidir. Sonra bizim ölkəmiz təbii ki, yod əksikliyi olan ölkədir. Bizim suyumuzda, torpağımızda, amma yəni dövlətimizdə bu duzlarımızın yodlaşması sayəsində, bu prinsip sayəsində demək olar ki, yod əksikliyi xeyli azalmışdır. Amma yod əksikliyi hələ də davam etməkdədir. Yəni tam olaraq təbii ki, müalicə olunmamışdır və yod əksikliyinin hal-hazırda tiroid funksiyasının, qalxanvari vəzin funksiyasının zəifləməsinə gətirir. Düzdür, pasientlərimizdə son zamanlarda biz endokrinologlar belə bir ifadə işlədirik ki, sizdə yod artıqlığı daha çox olan xəstəlik var ya da sizdə yod əksikliyi olan xəstəlik var. Bugün daha çox yod əksikliyinə önəm vermək istəyirəm. Çünki yod əksikliyi sırf süd vəzi kanseri ilə belə əlaqəsi olan bir anlayışdır. Yəni, sonra Hashimoto xəstəliyi ilə əlaqədar olan bir anlayışdır. Məsələn, Hashimoto xəstəliyində biz yod vermirik pasientlərimizə gənəldə. Amma istənilən süd vəzi problemi olan masta patiya olsun, fibrokistik xəstəliklər olsun, özəlliklə anamnezində, yəni valideynlərində, nəslində süd vəzi onkologiyası, kanseri varsa, mütləq o pasientlərə biz Hashimoto xəstəsi olsalar belə bir sidik testində belə deyək, yod atılımını ölçməyimiz çox vacibdir. Çünki əgər o pasientlərdə yod əksikliyi varsa, onların kanser olma riski anamnezdə də varsa daha çox artır. Yəni, bu kimi qeyd elədiniz əvvəldə də ki, çox önəmlidir, son məqalələrdə verilir, araşdırılır. Bir də çox önəmlidir, bizim həkimlərimiz, həm mamoloqlarımız tərəfindən, həm ginekoloqlarımız tərəfindən də antitiroid piroksaza markerinə çox önəm verilir. Əslində, bu vacib bir şeydir. Çünki Hashimoto xəstəliyi başlamazdan öncə antideponun qanda artması, antitiroid globulinin qanda artması başlayır. Hansı məmə kanseri olan pasientdə, belə deyək, antitiroid piroksaza yüksəkdirsə, onun gedişatı daha xoşdur. Yəni, daha xoşdur. Yəni ki, bunu da demək istəyərdim. Bəli, bunlar, yəni ki, ona görə süd vəzi problemi olan hər kəsin bu yodun ölçümünü etdirməsi çox daha vacibdir. Amma belə deyim ki, yəni günlük olaraq bir çay qaşığı 3-dən 1-ə qədər yodlu duz alınması, günlük istifadə olunması yod ehtiyacımızı xeyli ödəyir. Yəni, buna görə də təbii ki, dövlətimizin duzları yodlaşdırma prinsipinin bizə çox böyük faydaları var. Məsəl üçün, Yaponiyanı misal çəksəm, Yaponiya süd vəzi onkologiyasının çox az olduğu ölkədir, amma Hashimoto xəstəliyi və yaxud da ki, mədə kanserlərinizə daha çox olduğu ölkədir. Yəni, hər şeyin əksikliyi və azlığı öz rolunu göstərir təbii ki. Hər şeydə balans olmalıdır. Bəli. Əlbəttə ki, yod məsələsinə gələndə digər bir məsələ, yoda tələbatın artdığı vaxtlar, hamiləlik zamanı və süd vermə vaxtası zamanı. Burada nə edəmək lazımdır? Əlavə mütləq olacaq? Əslində qalanda bizim orqanizmimizdə ən çox yod istəyən orqan qalxanvari vəzidir, bir də süd vəzisidir. Hamiləlik dönəmində və laktasiya dönəmində bu sanki qoruma mexanizmidir.
yediyiləri qidalardan xanımlar, içdikləri, qəbul elədikləri qidalardan, meyvələrdən, meyvə soklarından yoda orqanizmlər daha çox mənimsəyir. Və məhz hamiləlik dönəmində kanserdən qorunma buna görə də artır. Yəni fibrokistik xəstəliklərin hətta azalmasına belə rast gəlirik. Bunun da səbəbi yoda orqanizmin daha çox mənimsənməsinin artmasıdır. Bu da bizə əsli malında, məsələn, ailədə Hashimoto xəstəliyi varsa, autoimmün tiroidit varsa, ana və ya hamiləmiz əgər hormonları balansda olsa belə, yəni disbalans olmasa belə, biz ona genəldə mənim praktikamda mən onlara yod tərkibli dərman vermirəm ki, Hashimoto başlanmasın yüksək dozda. Amma yenə də onlarda bir CD analizində yodun ölçümünün olunması çox vacibdir. Çünki yod çatmadıqda uşaqların zəkası, gələcəkdə boy inkişafı, əqli, bütün bunlar bununla bağlıdır. Məsəl üçün, acı kəkələmə olan insanları araşdırdıqda, məsələn, zamanında bilinsəydi, onların bir çoxunda araşdırılsa, qalxamari vəzi funksiyasının zəifləməsinə rast gəlinir. Və hətta uzun illər, 40 yaşına, 35 yaşına gəlmiş pasiyentlər görmüşəm ki, tiroid hormon çatmamazlıqlar çox böyük olubdur, amma zəkalarına heç bir problem yaratmayıb, sadəcə kəkələmə verib. Tək simptom kəkələmə olubdur. Yəni, çox zaman valideynlər şikayət edir kəkələmə və yaxud da əqli zehni inkişaf dərslərini yaxşı oxumamaq, halbuki əsas səbəb hamiləlik zamanı ya da laktasiya dövrü yodun çatışmamasıdır. Yodun çatmamazlığıdır, tiroid funksiyalarının pozulmasıdır. Məsələn, indiki dövrdə uşaqlarda valideynlər daha çox boy inkişafına görə gətirirlər. Boy təbii ki, birbaşa endokrin sistemlə əlaqədardır, yəni boy hormon çatmamazlığıdır, qalxamari vəzi funksiyasının çatmamazlığıdır. Vitamin D də hal-hazırda vitamindən çox daha çox hormon sayıldığı üçün çox önəmlidir. Sonra pseudohipoparatiroid deyilən çox az rast gəlinən, mən praktikamda 2-3 dəfə rast gəldiyim bir xəstəlik də məsəl üçün boy çatmamazlığını gətirən bir səbəbdir. Özəlliklə indiki dövrdə uşaqlarda bunu hamı yəqin ki razılaşar ki, amma yaddaşım zəifdir, ya uşağımın yaddaşı zəifdir deyir. Qan dəyərləri yaxşı çıxır. Məsəl üçün tək başına TSH da yaxşı çıxır, amma dərinliyindən getdikdə T4 hormonunun, yəni bilir ki, əsas hormonumuz T4-dür, T3-dür. Yəni bunların zəiflədiyini, azaldığını görürük. Çünki tiroid hormonları azaldığı zaman mənimsənilmə, qavrama qabiliyyəti ciddi şəkildə azalmağa başlayır. Və ya hiperaktivitəsi çox olan uşaqlarda, fobiyası olan uşaqlarda, bunlarda da mütləq qalxamari vəzi funksiyasına baxılması lazımdır. Özündən qapanan uşaqlarda. Düzdür, məsələn, autizmin səbəbi tam olaraq bilinmir, amma autizm olan istənilən uşaqda özəlliklə tiroid hormonlarının yalnızca da TSH deyil. Hətta mən deyərdim ki, həkimlər özəlliklə diqqət eləsinlər markerlərin yoxlanmasına, antitiroid peroksidazı və antitiroid qloblinin yoxlanmasına. Çünki tək başına bunların qalxması belə burada gələcəkdə tiroid yetməzliyinin başlayacağının bir göstəricisi ola bilər. Hiperaktivitəsi olan uşaqlar var. Məsələn, valideynlər çox vaxt şikayət edirlər ki, uşaq heç cürə sakitləşmir, heç bir yəni belə deyək də vasitələrdən istifadə edirik təhsilinə görə, amma uşaq heç cürə məsəl üçün fikrini toplaya bilmir. Burada daha çox hiperaktivitəni yarada bilən şey qalxamari vəzin hormonlarının artması ola bilər. Yəni hiperfunksiyası ola bilər ki, bu təbii ki, uşaqlarda birdən-birə yüngül də olsa arıqlama verir. Məsələn, uşaqlar çəki ala bilmirlər. Bu da valideynlər narahat edir ki, yəni uşaq çox yeyir, daima tərliyir, məsələn, əllərində əsmə yaranıbdır, ruçkanı, məsələn, qələmi tuta bilmir, fikrini toplaya bilmir. Bu zamanda qalxanvari vəzi hormonları və hər üçünün yoxlanması burada daha çox vacibdir. Çünki tək TSH burada bizə lazımı qədər məlumat verməyəcək. Əslində, check-up müayinələri elə uşaqlarda da qalxana bənzər bəli, vəzi hormonlarının müayinəsi daxil olsun, nə gözəl olardı. Əslində, qalanda mən bütün pasiyentlərimə bunu deyirəm ki, yəni problem olmasa belə, hər bir insan sağlam bir ultrasəs müayinəsinə sahibdirsə, tiroid barədə, hər 5 ildə bir təkrar alasın. Amma ən azından bir TSH hormonunu hər il hər birimizin təkrarlaması lazımdır. Bəli. Çünki nə zaman pozulacağını heç birimiz qaranti verə bilmirik. Həqiqətən, yəni hormonlar zəncirvari bəli, zəncirvaridir. Bizi idarə edirlər, həyatımıza idarə edirlər. Bir, çox yəni, çox böyük bir sistemdir, amma bir sistemin bir zəncirin axsaması belə hamısının pozulmasına gətirib çıxardır. Doktor, mən istəyirəm bir görüntümüz yayınmalısın, sonra mövzumuza davam edək, dəyərli izləyicilərimiz. Əlbəttə. Buyurun, görüntümüzü izləyin. Diaqnostik müayinə kabinetləri, son model avadanlıqlarla təmin olunmuş müasir avtomat laboratoriya, pediatriya şöbəsi, ginekologiya və urologiya şöbələri, plastik cərrahiyyə və estetik saç həkimi mərkəzi. Yüksək ixtisaslı cərrahları ilə xidmətinizdə olan cərrahiyyə şöbəmiz sizin sağlam gələcəyinizin ünvanıdır. Sağlamlığınızı Turan klinikasına etibar edin. Ünvan Əhmədli qəsəbəsi, Sarayeva 184, Bakı kinoteatrının yanı.
Davam edir dəyərli izləyicilərimiz. Mən bir daha xatırladım ki, mövzumuz endokrin, qeyri-endokrin xəstəliklər, onların əmələ gətirən, onlara əmələ gətirən endokrinoloji xəstəliklər haqqındadır. Yəni saç tökülməsi, depressiya, panik atak, ürək damar xəstəlikləri, qaraciyər pillənməsi bu kimi xəstəliklərin altında yatan əsas endokrinoloji səbəblərdən gedir söhbət. Suallarınız varsa həkim at xətti iş Instagram səhifəmizə yaza bilərsiniz. Qonağımız Azərbaycan və Türkiyə Endokrinoloji və Metabolizm Dərnəyinin fəxri üzvü, hal-hazırda Turan klinikasında fəaliyyət göstərən endokrinoloji Doktor Günel Şiriyevadım. Günel xanım, davam edelim mövzumuza. Elbette. Yani, çok, aslında istiyorum çok geniş məlumat verirsiniz. Sadece hakikaten vaxtımız az olduğundan o kadar güzel danışırsınız. Vaxt azdır diye istiyordum. Her aslında bir kısa kısa da olsa tamaşaçılarımızı mariflendirerek. Panik atağa geçek. Aslında dəbdə olan bir termin. Ne demektir panik atağı? Aslında kalanda panik atak, yani bu dəqiqə dünyada çok popüler bir mövzulardandır. Hatta hiçbir şikayeti, çok yüngül bir iki şikayeti olan insanlara belə panik atak diagnozu koyuyorlar. İnsanlar çok heyecanlı. Yani ben panik ataklı pasiyentlerim olduqca çoxdur ve bunu, illerdir bunu görürdüm. Qalxanvari, onların çoxunu araştırdıqda qalxanvari vəzi xəstəliklərinin onlarda ortaya çıxdığını gördüm. Yani telaşdır, məsəl üçün, onlarda fobiyalar da olur, evden bayra çıxmaq istəmirlər, ani olarak gecə yarısı ayılırlar, əsmələr, tərləmələr, titrətmələr, məsəl üçün dayandıqlar yerdə ağlağanlıq yaranır, ürək birdən-birə döyünür, sanki ürəyim dayanacaq hissi var deyirlər. Əvvəl bunu konkret bir xəstəlik olaraq məsəl üçün daha çox ortaya çıxardırlar ki, psixoloji bir narahatçılıqdır, daha çox sinir sistemi mənşəlidir. Bəli, sinir sisteminin burada rolu çox böyükdür, amma burada iki böyük endokrin sistemini mütləq araşdırmaq lazımdır. Mən genəldə bunların ikisindən birinə mütləq pasiyentlərdə rast gəlirəm. Bunlardan biri qalxanvari vəzi funksiyasının zəifləməsi, digərisi hipoqlisemidir. Hipoqlisemi dediyimiz şey, yəni insanların çoxunda, hətta uşaqlarda belə bugünkü gündə çox rast gəlinən şəkər düşməsi dediyimiz bir haldır. Məsəl üçün şəkər düşdüyü zaman biz əgər çox ac qalırıqsa, təbii ki, 4 saatdan sonra hamımızda şəkər düşmələri başlayır. Və ya da ki, şəkəri çox qaldıran, qanda şəkər çox qaldıran qidaları çox yeyiriksə, şəkərin ani qalxması, sonra da orqanizmin bunu təbii ki salmaq üçün kontrainsulyar hormonları artırması, yəni düzəltməsi baş verir əslində qalanda burada. Yəni insulinlə kontrainsulyar hormonlar arasında bir disbalans yaranır. Burada mən deyərdim ki, məsəl üçün hipoqlisemi zamanı şəkər yəni düşdüyü zaman genelde 70 miligramdan aşağı və ya 4 millimoldan aşağı düşdükdə sağlıqlı insanlarda biz hipoqlisemi sayırıq. Amma şəkəri 300 gedən bir insanda 100-150 belə hipoqlisemidir. Bu zaman adrenal sistem aktivləşir. Adrenal sistemdə, yəni bildiyimiz kimi, insanda ürək döyüntü, tərləmə, həyəcanlanma verir, qoruma mexanizmidir, kortizol sisteminin aktivləşməsi baş verir və bütün bunlar bu şikayətləri yaradır. Yəni pasiyentlərdə başlayır əldə əsmə, başlayır gecələr yuxudan özəlliklə uşaqlar oyanırlar və bunlarda tərləmələr olur, qorxulu yuxular gördüklərini şikayətini deyirlər valideynlərinə. Məsəl üçün bu insanlar səhər durduqları zaman səbəbsiz yerə yorğun olduqlarını deyirlər. Yəni heç bir səbəb yoxdur. Həqiqətən də qan dəyərləri, hətta tiroid funksiyaları normaldır, amma yorğunam bütün gün ərzində, məsəl üçün heç nəyə qarşı həvəsləri yoxdur. Həyat eşikləri dediyimiz vəziyyət yoxdur. Sonra bunlarda ağlağanlıq, səbəbsiz ağlağanlıq, depressiya, yəni bir üzgünlük halı yaranır və burada mütləq hipoqlisemini araşdırmaq lazımdır. Yəni genelde bizdə insanlar daha çox aclıq şəkərinə baxır, amma insulin dirənci, hətta lazım olsa qlukozaya tanıqlıq testinin olunması burada çox vacibdir. Qalxanvari vəziyə gəldikdə isə qalxanvari vəzi başlı başına, tək başına belə panik atak, depressiya, anksiyeta kimi halların səbəbi ola bilir. Çünki tiroid hormonları azaldığı zaman, yenə deyirəm, metabolizm yavaşlayır. Bu, bütün insanın ruhunda, beynində, toxumalarında baş verir. Və nəticədə insanlarda qavramanın pozulması başlayır. Vitamin mikrolimitlər kifayət qədər toplanmadığı üçün bu hal ortaya çıxır. Özəlliklə, bu xəstəliklərdə antitiroid globulin və antitiroid peroksidazan artması, yəni Hashimoto xəstəliyi çox rast gəlir. Genelde panik atak olan pasiyentlərin hətta indi olmasa belə gələcəkdə autoimmün tiroidit olma riskləri çoxdur. Bu pasiyentlərdə depressiyanın bir başqa səbəbi də ondan ibarətdir ki, Hashimoto xəstəliyi hətta bizdə meyillik belə olsa, bizim bədənimizdə vitamin B12, fol turşusu və vitamin D-nin mənimsəlməsində problem olacaq. Ona görə bu vitaminlərin hətta yoxlanıb verilməsi çox daha yaxşı təsir göstərəcək. Məsələn, pasiyent deyir ki, doktor, TSH 1.4-dür, T4, T3 bunlar çox yaxşıdır, amma bu vitaminlər çatmadığı üçün şikayətlər davam edir. Tiroid hormonlarının azalması nəticəsində insanın ümumi metabolizması zəiflədiyi üçün və nə baş verir burada? Orqanizmdə yağlar yığılır.
olmağa başlayır. Yəni qan yağlarının artması baş verir. Bu da lipidlərin artmasına, qan yağlarının, özəlliklə LDL dediyimiz xolesterin bəli aşağı sıxlıqlarının artmasına gətirib çıxardır. Özəlliklə homocysteində, C-reaktiv proteinin artması da varsa, bu təbii ki, damar xəstəliklərinin yaranmasına gətirib çıxaracaq, qaraciyər piyələnməsinə gətirib çıxaracaq. Məsələn, pasiyentliyanına gələn pasiyentlər şəkər xəstələri təbii ki, bizdə çox olur və bu pasiyentlərdə mütləq tiroid funksiyalarını araşdırırıq. İnsulin dirəncinə baxılma onsuz da bizdə məcburidir ki, baxaq qanda şəkər və insulin nə səviyyədədir. Və onlarda əgər genəldə 10 xəstənin 9-unda biz məsələn qaraciyəri müalicə edə bilmirik və onu gastroenteroloqa yönləndiririk. Çünki yerdə qalan bütün pasiyentlərdə ya tiroid funksiyası normallaşdıqda ya da insulin dirənci normallaşdıqda qaraciyər problemlarımız düzəlir və qaraciyərdə müalicə almış olur. Ona görə uzun illər məsəl üçün mənim də praktikamda var. Pasiyentlər qaraciyərə görə dərman qəbul ediblər. Uzun aylar, illər, amma daima bu təkrarlayıb və bunun altında insulin dirənci genəldə və yaxud da ki, tiroid, məsələn, mənim pasiyentlərim olub, test yaşları 100 olubdur, amma qaraciyər probları ciddi şəkildə illərlə müalicəyə rağmen düzələ bilməyibdir. Bugünkü gündə hər şey qaydasındadır təbii ki. Altda yatan əsas səbəb. Bəli, altda yatan endokrin xəstəliklər genəldə və ya ürək xəstəliklərində də eynən bu qan yağları dediyimiz xolesterin dəyərlərinin hər beşinin də pozulması, yəni ki, HDL-in azalması, LDL, triqliseridlərin artması, LDL, bəli, və pis və yaxşı xolesterin. Yəni, bunların disbalansın yaranması özü də təbii ki, ürək xəstəliklərinə yol açır. İnsulin özü bu dəqiqə çox ciddi bir hormondur. Məsələn, insulinin artması süd vəzi, özəlliklə ailədə süd vəzi onkologiyası varsa, hətta çəkinin də önəmi yoxdur ki, biz deyirik ki, çəki çox olan və ya çəkisi az olan insanlarda, bəzən çəkisi az olan insanlarda da insulin dirəncinə rast gələ bilirik, yanlış qidalanma hesabına, həyat tərzi hesabına. Ya insulin bədəndə minimuma endirilməsi lazımdır. Hətta mənə görə bizim hesabladığımız homa indeksi belə biraz yüksəkdir, daha biraz aşağıya, 2-nin altına enməsi çox daha yaxşı olar. Çünki insulin hormonu anabolik hormondur, böyümə yaradır. Süd vəzində böyümə yaradır və süd vəzində kislərin, düyünlərin artmasına gətirib çıxardır. Yəni, bizim ölkədə də kifayət qədər savadlı həkimlərimiz var, özəlliklə onkoloqlarımız artıq pasiyentlərdə çoxu insulin dirəncini yoxladır. Bu, məni çox sevindirir ki, bizdə də artıq bunu önəm verirlər. Bağırsaqda poliplərin yaranmasında həkimlər bunu gördükdə, mən çox praktikamda rast gəlinibdir. Həmin dəqiqə, məsələn, həkim yoldaşıma demişəm, bir şəkərə baxdır. Şəkər xəstəliyi olduğu pasiyentin ortaya çıxıb, ciddi şəkildə insulin dirənci, məsələn, qanında polipin belə yaranmasında insulin çox böyük rol oynayır. Məsələn, qadınlarda iki risk var. Süd vəzisi və bağırsaqda polipin olması. Polip də təbii ki, onkologiya önü bir vəziyyətdir, nə qədər xoş xəstəlik olsa da. Ona görə, məsələn, burada belə endokrin sistem öz rolunu deyir, öz sözünü deyir. Və yaxud da ki, Hashimoto xəstəliyi olan xəstələrdə süd vəziyyə mütləq ziyan vurur. Çünki TSH hormonu hipofizin hormonudur. Bu, artdığı zaman prolaktinin artması. Prolaktinin artması öz növbəsində estrogen progesteron disbalansının yaranmasına gətirib çıxardır. Hətta prolaktinin artması ciddi şəkildə depressiya yaradır. Yəni, B6 vitamini, triptofan, serotonin zəncirinin pozulmasına gətirib çıxardır. Yəni, bu da biraz, məsəl üçün, xanımların hamiləlik dönəmində məsəl üçün, ağlağanlıq, özünə qapanman olmasında belə prolaktinin çox böyük rolu var bu barədə. Yəni, çox zaman ümumiyyətlə düşünürlər ki, belə bir fikirlər də var ki, hamiləlikdən sonra olan depresiya normal sayılır. Buna da istəyərim bir aydınlıq gətirəliniz. Bəli, hamiləlikdən sonra, eynən, düz deyirsiniz. Yəni, hamiləlikdən sonra depresiya öncədən hazırlaşmaq lazımdır, deyə mən düşünürəm. Ümumiyyətlə, hamiləlik elə bir haldır ki, buna öncədən çox sağlıqlı hazırlıq lazımdır. Yəni, qanın dəyərlərinin baxılması, əgər bir xanımın qan dəyərləri, vitamin ehtiyacı, özəlliklə vitamin D-si, tiroid hormonları qaydasındadırsa, onun hamiləlikdən sonra depressiya olması çox da məntiqli gəlmir. Bəli. Təbii ki, yeni həyata uyğunlaşmaya bilər, yeni biraz çətinlik ola bilər. Bəli, amma ciddi depressiya hətta övladını, məsəl üçün, ədəbiyyatda təbii ki, mən buna bəli. Rast gəlmişəm, övladına, məsəl üçün, bəli, qətlə yetirmək və ya özünə qarşı sui-qəsd eləyənlər belə hallar olubdur və yaxud, amma son zamanlarda düşünürəm ki, çox azalar, çünki ginekolog qlarımızda qalxanvari vəzini ciddi şəkildə diqqətdə saxlayır. Özəlliklə məsəl üçün, öncədən belə hal olubdursa, yaxud da ki, belə hallardan qorxursa xanım, depressiya meyillik varsa, həmişə mən məsləhət görürəm ki, antidepoya baxılsın, antitegəyə baxılsın. Onların yüksək olduğu xəstələrdə, xanımlarda, hətta tiroid hormonları ideal olsa belə, istər hormon hesabına, istər özü təbiətən normal olsa belə, onların 30% depressiya, doğumdan sonraki depressiya olma halları daha çoxdur.
Depressiya yəni ki, sadəcə özünə qapanma ola bilər, hətta yalnızca təzyiqin qalxması belə ola bilər xanımlarda. O da depressiyanın bir əlaməti olur. Antidepressantlardan sonra keçə bilər. Yəni ki, təkcə yalnızca belə sui-qəsd hadisələri olmaya bilər. Əlbəttə, yəni dərəcəsindən asılıdır. Bir də indi D vitaminindən danışdınız. O da vitamin deyir, amma orqanizmdə sintez olunandan hormon salır, yəni endokrinologiya aiddir. Bəli, bəli, yəni ciddi şəkildə. Yəni D vitamin çatışmazlığı da ciddi depressiv vitamin D-nin çatmamazlığı, yəni olmayan bir insan yəqin ki, yoxdur. Yalnızca bunu yoxlatmayan insanlar bilir ki, yəni onlarda vitamin D nə səviyyədədir. Vitamin D çox ciddi şəkildə rol oynayır insan sinir sistemində. Ciddi şəkildə insanın əhval-ruhiyyəsini yüksəldən, onun depressiyadan qoruyan, onun hətta qidalanma rejiminə belə təsir göstərən, görmədən tutmuş, yəni ginekologiya qədər bütün orqanlarına kömək edən bir vitamindir. Onkologiya, bəli, onkologiyanı belə önləyəndir. Vitamin D-si yaxşı olan, məsələn, özəlliklə son zamanlarda valideynlər uşaqları gətirirlər və bunlarda subklinik hipotiroz dediyimiz, yəni hələ tam xəstəlik olmayan qalxanvari vəzi funksiyası çatmamazlığı rast gəlinir. Yalnızca vitamin D-lərin normallaşdıqda belə hormonların normaya döndüyünü biz görə bilirik. Məsəl üçün, həmən bu hansı hamilələr ki, hamiləlik dönəmi depressiya keçirdəcək, o risk ən çox vitamin D-si aşağı olan analardadır. Vitamin D-si yüksək olub, hətta 50-lərə, 40-lara çatdırdığımız, məsəl üçün, analarda, çünki hamiləlik dönəmində ginekologların idarəsindədir və onların bəziləri ilk 3 ayda icazə vermirlər vitamin D verilməsinə. Yəni, məsələn, onlarda, bəli, verməyənlər var, verənlər var. Əgər çatışmırsa, bəli, bəli, onlar bəzən gözləyirlər də. Düzdür, məqalələrdə belə bir şey var ki, ürək xəstəliyi yarada bilər. Təbii ki, bu məqalədə rast gəldiyim bir şeydir, amma hamiləyə biz müdaxilə edə bilmirik deyə. Amma yenə də əgər bir hormon çatışmırsa, o mütləq verilməsi lazımdır. Bəli, bəli, balansın verilməsi lazımdır. Xüsusən də orqanogenez deyə. Bəli, bəli. Mən ona görə daha öncədən o vitamin D-ni artırıb, ondan sonra artıq ginekologların ixtiyarına verən pasiyentlərimi ki, artıq onlar idarə eləsinlər. O xanımlarda hamiləliyi çox yaxşı keçirdirlər. Vitamin D çatmırsa bizim qan dəyərlərimiz də çox yaxşı qalxa bilmir. Məsələn, hamiləlikdə xanımların məncə yaşadığı ən böyük problem bir qalxanvari vəzi problemidir. Bir də qan dəyəri problemidir. Məsələn, adicə bir dəmiri yaxşı olan qadında çox hamiləlik də yaxşı gedir. Sağlıqlı uşaq dünyaya gətirir. Anemiya ilə uşaq dünyaya gətirmir. Hələ ki, bu hipotiroz xəstəsidirsə. Yəni, təbii ki, qandır, vitamin D-dir və qalxanvari vəzi hormonları yaxşı olan bir insan genel itibarilə sağlıqlı olur. Yəni, istər dünya görüşü, istər həyata baxışı, depressiyadan uzaq olur və hətta onkologiyanı belə biz önləyə bilirik əlbəttə ki. Bizim çox az vaxtımız qalbəsində, həqiqətən də dediyiniz kimi bu əlamətlər, halsızlıq, depressiya indi həqiqətən çox insanlarda var, amma altda yatan endokrinoloji səbəbi olduğunu çox əksəriyyət bilmir. İstərdim sona yaxın insanlarımıza tövsiyələriniz də bəli, sona yaxın yalnızca bunu deyə bilərəm ki bizdə ginekoloji sahədə olan xəstəliklər də burada rol oynayır, yəni endometrioz, polikistoz, bunların hamısında əlbəttə ki endokrinologiya rol oynayır. Mən sadəcə bunu tövsiyə edərdim həm pasiyentlərimizə, həm də ki istənilən sahədə olan həkimlərimizə ki, yəni endokrinoloqa yönləndirməzdən öncə mütləq tiroid hormonuna ən azından və insulin dirəncinə, vitamin D-ni baxsınlar. Sizinlə vaxtımız bitdi, Günəli xanım. Təşəkkür edirəm. Çox faydalı bir proqram oldu. Yeni gözləyəcəksiniz. Mən də təşəkkür edirəm sizə. Sağ olun. Dəyərli izləyicilərimiz, mən bir daha xatırladım ki, qonağımız Azərbaycan və Türkiyə Endokrinoloji və Metabolizma Dərnəyinin fəxri üzvü, hal-hazırda Turan Klinikasında fəaliyyət göstərən endokrinoloq doktor Günəli Şirəyev idi. İndi isə sponsorumuz olan Dünya Göz Bakı Xəstəxanasına bir daha təşəkkürümü bildirmək istəyirəm. Türkiyənin qüruru, dünyanın ən böyük göz xəstəxanaları şəbəkəsinin Bakı filialı Türk professor, dosent və uzman həkimləri ilə bayram və istirahət günlərində daxil olmaqla 7 gün 24 saat fəaliyyət göstərir. Hazırda Dünya Göz Bakı Xəstəxanasının 2 yaşına özəl əməliyyatlara xüsusi endirimlər var. Katarakta və çəp gözlü əməliyyatları 1090 manat, eksimer lazer əməliyyatı PRK üsulu bir göz üçün 545 manat, alasik üsulu üçün 900 manat təşkil edir. Qeyd edeyim ki, katarakta əməliyyatlarında 400 illik qarantisi olan Amerikan IQ ağıllı linzaları istifadə olunur və hər bir xəstəyə ona istifadə edilən linzanın sertifikatı təqdim olunur. Eksimer lazer əməliyyatına uyğun olmayan eynəkdən qurtulmaq istəyənlərə isə şəxsə özəl trifokal linzalarla ömürlü yaxın, orta və uzaq eynəklərdən qurtula bilərsiniz. Qeyd edeyim ki, Türkiyədən gəlmiş uzman həkimlərin göz müayinəsi 40 manat, professorların göz müayinəsi isə 80 manatdır. Ətraflı məlumat üçün 012 404 44 69 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Azərbaycanda piyələnmə adlanan xəstəliyə qalib gəlməkdir. Mən çox sevinirəm ki, insanların üzünü güldürürəm. Mən fəxr edirəm ki, bir Azərbaycanlı həkimiyəm.
Dəyərli izləyicilərimiz, hal-hazırda Ləman Medklinikasının baş həkimi, terapevt dietoloq doktor Ləman Süleymanovanın qonağıyıq və Ləman xanım sizinlə incə və gözəl görünmək üçün sağlam qidalanmanın sirləri ilə bölüşəcək. Ləman xanım, xoş gördünüz. Xoş gününüz olsun. Necəsiniz? Əlhəmdülillah, təşəkkür edirəm. Yenə çox gözəl pozitiv auranız var. Təşəkkür edirəm. İstəyirik həmişə olduğu kimi tamaşaçılarımızı məhz bu mövzuda maarifləndirəsiniz. Hər kəs təbii ki, gözəl görünmək istəyir, incə gözəl bədənə sahib olmaq istəyir. Necə qidalanmaq lazımdır, nə yemək lazımdır? Hər birimiz incə və gözəl bədən quruluşuna sahib olmaq istəyirik. Zərif qamətə sahib olmanın ən vacib olan şərtlərindən biri də sağlam qidalanmadır. Artıq çəkidən əziyyət çəkənlər, artıq sizi Ləman Süleymanova var, Ləmanla aç qalmadan sağlam şəkildə 15 günə 5 kg bölgəsəl arıqlayacaqsınız. Dietologiya elmində bölgəsəl arıqlamanı məhz mən icad etmişəm və sayəmdə Azərbaycanda piyləmədən əziyyət çəkənlərin sayı günü-gündən azalır. Bu mənim üçün böyük bir fəxrdir. Mən fəxr edirəm ki, bir azərbaycanlı həkimiyəm və mənə çox vaxt sual ünvanlayırlar ki, Ləman xanım, olur ki, bəzi mütəxəssislər artıq çəkidən əziyyət çəkən insanlara müəyyən zəhərli dərmanlar, preparatlar təyin edirlər, narahat olmayın. Ləmanla heç bir zəhərli dərman, heç bir preparatlardan qətiyyən istifadə etməyəcəksiniz. Bu kimi zəhərlərin orqanizm böyük bir mənfi fəsadı vardır ki, müxtəlif xəstəliklərə gətirib çıxarır və siz ac qalmadan sağlam şəkildə arıqlayacaqsınız, xüsusi ev yeməklərlə arıqlayacaqsınız ki, hətta menyuda sevdiyiniz bütün nemətlər belə olacaq. Və əziz xanımlar, diqqətli olun, çünki biz xanımlar şirniyyatı çox sevirik. Menyuda hətta şirniyyat da olacaq və əziz bəylər, Azərbaycan bəyləri qidaya həssas olursunuz və sizin qidaya həssaslığınızı nəzərə alaraq sizin üçün xüsusi individual proqram tərtib edirəm ki, bir aya 10 kg arıqlayırsınız və menyuda bütün dadlı yeməklər, Azərbaycanın milli mətbəxindən özəl yeməklər belə menyuda öz yerini alır və siz qətiyyən ac qalmadan həm də bölgəsəl arıqlayırsınız. Xanımlar, yenə də qayıdırıq sizə. Biz xanımlar çox gözəl görünmək istəyirik, incə görünmək istəyirik. Xüsusilə yay fəslində xanımlar üçün özəl, maraqlı, individual proqramlar tərtib edirəm ki, 15 günə 5 kg arıqlayırsınız və əziz xanımlar, artıq havalar isindikcə üst geyimlər çıxarılır. Əgər 5 kg artıq çəkimiz varsa, biz böyük bir kompleks yaşayırıq və tez bir zamanda bu çəkidən qurtulmaq istəyirik. Narahat olmayın, sizin xoşbəxtlik pəriniz Ləman Süleymanova var. O sehirli çubuğumla sizi çox gözəl və incə bədən quruluşuna sahib edəcəyimə söz verirəm. Qətiyyən ac qalmayacaqsınız. Yay fəslində xanımlar üçün özəl proqramlar tərtib olunur. Hətta istər xanımlar, istər bəylər, sizin zövqünüzə uyğun xüsusi proqramlar tərtib olunur. Zövqə uyğun yeməklər menyuda olur və siz hətta axşam yeməklərində belə dadlı yeməkdən yeyərək həyatdan zövq alacaqsınız. Bilirik ki, biz gözəl görünmək istəyirik hər birimiz. Həyatdan zövq almaq istəyirik, öz gözəlliyimizə fəxr etmək istəyirik, gözəl qamətimizə fəxr etmək istəyirik. Azərbaycan günü-gündən inkişaf eləyir. Artıq ölkəmizə turistlər gəlirlər və bizim iqtisadiyyatımız, səhiyyəmiz günü-gündən inkişaf edir və biz nə olar ki, sağlam və gözəl görünüşümüzlə də başqa millətlərdən seçilməyə bacaraq və istəyirəm ki, ölkəmizə gələn turistlər xüsusilə bizim nəinki milli mətbəximizi tərəfləsinlər, hətta Azərbaycanda hər bir insan gözəl və sağlam bədənə sahibdir, incə qamətə sahibdir, məhz xanımlar, məhz bunu mən istəyirəm və əsas məqsədim Azərbaycanda piylənmə adlanan xəstəliklə mübarizə aparmaqdır və vətənimin hər bir yəni şəxsini sağlam, gözəl ruhda, gözəl, sağlam bədəndə görmək istəyirəm ki, mənim də əsas məqsədim budur. Əsas məqsədim Azərbaycanda piylənmə adlanan xəstəliyə qalib gəlməkdir. Mən çox sevinirəm ki, insanların üzünü güldürürəm. Mən fəxr edirəm ki, bir Azərbaycanlı həkimiyəm. Bugün mən sizi bir pasiyentimlə tanış etmək istəyirəm. Şamaxı rayonuna müraciət edib və biz bir aya çox gözəl nəticə əldə etmişik. Artıq 13 kg çəki atıbdır Oqtay müəllim. Mən istərdim ki, Oqtay müəllimin öz dilindən onun təsiratlarını eşidək. Mən Şamxalov Oqtay, Şamaxı rayonuna gəlirəm. Ləman xanım da Xəzər TV-sində görmüşdüm. Yəni, necə oldu müraciət elədiniz Ləman xanıma? Hansı çəkidə idiniz? Başqa bir sağlamlıqla bağlı, çəkiyə bağlı problem var idi? Müraciətini Xəzər TV-də görmüşdüm Ləman xanım. Yəni, belə arıqlama barədə danışırdı.
Mən də istədim ki, özümü yoxlayım. Birinci inanmırdım ki, yəni ağrıqlayıram. Elə bura gələndə də belə inamsız idim. Neçə kilo idiniz? Sonra 105 kilo idim. 105 kilo. Sonra Ləman xanım yazdı mənə şeyə, proqram yazandan sonra getdim, davam elədim proqrama. Belə çox birinci harca 3-4 gün özümü çəkmədim ki, yəni inanmadım ki, bu dərəcədə ağrıqlayaram. Amma rəayət edirdiniz yəni proqrama? Hə, düzgün rəayət edirdim. Yəni orada necə varsa, nə yeməklər vaxtı-vaxtında, əsas vaxtda. 105 kiloqram çəkinə başladınız? 105 kiloqram idim, hə. Nə qədər vaxtdan sonra? Bir həftədən sonra çəkdim, gördüm ki, 1-2 kilo çəki salmışam. Sonra bugünkü günü 91 kilo. 91 kilo. Nə qədər keçib üstündən? Üstündən 1 ay keçib. 1 aya? Bir neçə kilo oldu? 14 kilo. Bir aya 14 kilo? 14 kilo keçib, hə. Çəkim düşüb, yəni Ləman xanıma təşəkkür edirəm, həqiqətən də. Yəni, proqram necədir? Məsə inanılmaz idi, amma elə başardıq da, yəni yaxşı oldu. Pəhriz, yəni çox mu acılıq, həmçə Ləman xanım deyir ki, şirniyyat da olur, yəni hamısı var idi. Şirniyyat da var idi, məsələn, alma piroqi, belə var idi, məsələn. Yeməyi yeyərəm. Səhər-səhər normal yeyirəm. Vaxtı-vaxtı yeyən yeməklər, yəni ürəyim istəyən yeməklər də var. Məsələn, buğlanma belə şeylər. Onlar da yeyirdim məsələn. Hə. Normalda yemədiyim bir şey yoxdur yəni. Yəni ac qalmadan yeyə-yeyə, şirniyyat belə yeyə. Ac qalmadan normal məsələn. Gündə bəs iş yoldaşlarım da ki, sən elə yeyirsən, bəs necə ağrılıysan. Yəni hər vaxt yəni belə vaxtı-vaxtına yemək, amma həm də ki eyni zamanda çək atmaq. Belə. Bir aya 14 kilo. Bir aya 14 kilo belə. Heç bir dərmandan yəni istifadə etmədim. Yəni heç bir dərmandan, kokteyldən istifadə etmədim. Ev yeməkləri ilə, yəni bölgəsəl ağrıqladım yəni belə. Təşəkkür edirik sizə. Çox, çox sağ olun. Sağ olun, Ləman xanım sağ olsun. Siz sağ olun. İncə və gözəl bədənə sahib olmaq istəyənlər, xüsusilə xanımlar, övladları artıq çəkidən əziyyət çəkən analar, uzun illər yığdığınız çəkidən tez bir zamanda azad olmaq istəyirsiniz. Gözəl görünmək istəyirsiniz. Artıq sizin Ləman Süleymanova var. Və yenicə açılmış Ləman Med Klinikası fəaliyyətə başlayıb. Mən sizləri dəvət edirəm. Mən sizin xoşbəxtlik pəriniz olmaq istəyirəm. Uşaq və yeniyetmələrdə piyləmə mənim əsas elmi işimdir və mən son illərdə böyük bir uğurlara imza atmışam. Sayəmdə uşaqlarda piyləmədən əziyyət çəkənlərin sayı günü-gündən azalır və uşaqlar üçün xüsusi individual proqramlar tərtib olunur. Balacaların sevdikləri bütün özəl qidalar menyuda olur. Hətta yay fəslinə uyğun olaraq dondurma belə menyuda olur və övladınız ac qalmadan sağlam şəkildə müalicə və arıqlayır. Müəyyən xəstəliklərdən əziyyət çəkən yəni insanlar diqqətli olsunlar. Olur ki, ümumiyyətlə endokrinoloji, qalxanvari bəz xəstələri, şəkər xəstələri, mədə bağırsaq xəstəliyinə əziyyət çəkən insanlar və s. xəstəliyinə əziyyət çəkən insanlar qətiyyən narahat olmayın. Mən mütəxəssisəm və hər birinizə uyğun olaraq xəstəliyinizə, keçirdiyiniz xəstəliyinizə uyğun olaraq proqramlar, özəl müalicə və arıqlama proqramları tərtib edirəm. Əgər şəkər xəstəsinizsə, qanda şəkərin, yəni əgər şəkər xəstəsinizsə, şəkərli diabet xəstəsinizsə, istər ikinci, istər birinci tip sizə özəl menyu tərtib olunacaq, müalicəvi arıqlama menyusu tərtib olunacaq ki, siz ac qalmadan arıqlayacaqsınız. Hətta qanda şəkərin miqdarı tənzimlənir. İnsulin dirəncindən əziyyət çəkənlər təbii ki, özəl müalicəvi proqramlar tərtib olunur ki, heç bir preparatlardan, dərmandan istifadə edilmədən qanda insulinin miqdarı normaya salınır. Bu, ən çox təsadüf edir uşaq və yeniyetmələrdə və 35 yaşından yuxarı insanlarda qətiyyən narahat olmaya bilərsiniz. Analar, istər böyük yaşlı insanlar, uşaqlara əziyyət çəkən, övladlara əziyyət çəkən analar çəkinmədən yəni övladınızı gətirə bilərsiniz, müraciət edə bilərsiniz və aç qalmadan sağlam şəkildə xüsusi özəl müalicəvi proqramlar tərtib olunur. Mən məsələ görərdim ki, ümumiyyətlə hər biriniz mütləq və mütləq həkim nəzarətində olasınız. Bəzən həkimə müraciət etməyə çəkinirsiniz və olur ki, xəstənin ən sonuncu stadiyasında artıq həkimə müraciət edirsiniz. Mən məsləhət görərdim ki, 6 aydan bir mütləq müayinələrdən keçəsiniz. Çünki Azərbaycanda kifayət qədər çox savadlı həkimlər vardır və Cənab Prezident İlham Əliyevin uğurlu siyasəti nəticəsində xüsusən səhiyyəmizdə böyük inkişaf var və gənc həkimlər sayı günü-gündən çoxalır və təcrübəli həkimlərimiz o qədər çoxalıb ki, artıq xaricə belə müraciət etmək istəyənlər
bizlər öz ölkəmizdə savadlı kadrlarımıza, həkimlərimizə müraciət edirlər və bunun üçün biz, mən öz gənc həkim olaraq əldə etdiyim nailiyyətlərimə görə bizim cənab prezident İlham Əliyevə böyük minnətdarlığımı bildirirəm. Məhz onun gənclərə böyük dəstəyi vardır, gənc həkimlərə, gənc kadrlara böyük dəstəyi vardır ki, indi gənclər arasında istər həkim, istər müəyyən iqtisadiyyatda, səhiyyədə, bütün sahələrdə inkişaf gedir və gənc kadrların sayı günü-gündən çoxalır. Bu bizim üçün böyük bir fəxrdir. Əzizlərim, sağlam, gözəl bədən quruluşuna sahib olmaq istəyirsinizsə, sağlam yaşamaq, sağlam qidalanmaq istəyirsinizsə, sağlam arıqlayıb və çəkinin sonradan geri qayıtmamasını istəyirsinizsə, buyurub Ləman Med Klinikasına müraciət edə bilərsiniz. Mənim əsas özəlliyim də budur ki, itirilən çəki sonradan geri qayıtmır, çünki sağlam şəkildə arıqlayırsınız. Menyuda hətta duz, yağ, bütün karbohidrat, zülal, bütün vacib olan, insana əhəmiyyətli olan bütün vacib olan maddələr sizin qidanızda olacaq. Siz ac qalmadan sağlam şəkildə arıqlayacaqsınız və itirdiyiniz çəki sonradan əsla geri qayıtmayacaq. Bölgəsəl arıqlayaraq həyatdan zövq almayacaqsınız. Ləman xanım, təşəkkür edirəm həmişəki kimi faydalı bilgilər üçün. Çox sağ olun. Əsas məqsədim Azərbaycanda piyələnmə adlanan xəstəliyə qalib gəlməkdir. Mən çox sevinirəm ki, insanların üzünü güldürürəm. Mən fəxr edirəm ki, bir azərbaycanlı həkimi. Həkim işini canlı olaraq izləyə bilməmisinizsə, sizə maraqlı olan hansısa məlumatları qaçırmısınızsa, heç narahat olmayın. Xəzər Media YouTube kanalına abunə olun, həkim işini rahat-rahat izləyin.